Salam, mən Elşən Rəhimov, Baratsın şirkətinin qurucusu və maliyyə kvalifikasiyaları üzrə mütəxəssisiyəm. Bugün biz sizlə beynəlxalq maliyyə savadı standartlarının müəyyən bir mövzusu haqqında danışacağıq və bu, gəlirlərlə bağlı olan mövzudur. Əvvəllər beynəlxalq maliyyə savadı standartında bu mövzunu əhatə edən əsas iki standart var idi. Biri IAS 18 idi, elə adı bu cür revenue, gəlirlər kimi tanınırdı. Digəri də IAS 11 idi və bu da tikinti müqavilləri adlı standart idi. Amma daha sonra ISB, Beynəlxalq Maliyyə Səbatı Standartları Şurası bu iki standartı ləğv edib, bir standart yaratdı və bu yenilənmiş standart artıq bizdə IFRS 15 adı ilə, nömrəsi ilə buraxıldı və bu standartın adı oldu Revenue from Contracts with Customers, yəni müştərilərlə müqavilələrdən gəlirlər. İki standartın məğzini toplayıb bir standarta çevirdilər və yeni prinsiplər ortaya çıxdı. Burada bu standartın əsas məqsədi ondan ibarətdir ki, bütün növ müəssisələrə, industriyalara tətbiq olunmasını asanlaşdırsın, gəlirin tanınması meyarlarını müəyyənləşdirsin və açıqlama tələblərini də müəyyən etsin. Əvvəlki standartlara biz diqqət yetirsək, görərik ki, sırf tikinti sektoruna aid olan gəlirlərin tanınması ilə bağlı müstəqil bir standart var idi. Amma hazırda sırf tikinti sektoruna aid olan bir standart yoxdur. Bütün gəlirlər mövzusu bir standartda əks olunur. Deməli, bu IFRS 15 standartı, yəni beynəlxalq maliyyə hesabatı standartı və nömrəsi də 15 olan, sıra nömrəsi 15 olan standart müştərilərlə, müqavilələrdən gəlir və yaxud da gəlirlər də deyib adlandıra bilərik. Bu standart bizə əsas 5 prinsip, hətta addımlar da buna deyə bilərik ki, təyin edir. Bu addımları biz bildikdə həmin prinsipləri sanki tətbiq etmiş oluruq. Birinci prinsip nədir? Hər hansısa bir gəliri tanımaq üçün birinci addım müqaviləni müəyyən etməkdir. Yəni, identify the contract or identifying the contract. Yəni, müqavilənin müəyyən edilməsi. Burada müqavilənin müəyyən edilməsi dedikdə biz nəyi anlayırıq? Müqavilənin tərəfləri, yəni alıcı və satıcı tərəflərin həm hüquqları, həm də onların öhdəlikləri nədən ibarət olduğunu biz görə bilirik. Burada müqavilə özü beynəlxalq təcrübəyə görə, beynəlxalq praktikaya görə 3 növ ola bilər. Yazılı ola bilər, şifahi ola bilər və nəzərdə tutulan ola bilər. Bizdə Azərbaycan Respublikasında müqavilələr əsasən yazılı şəkildə olur. Yəni, məhdud məsuliyyətli cəmiyyətlər arasında, hüquqi şəxslər arasında müqavilələr adətən şifahi olmur. Yəni, bizneslə biznes arasında münasibətlər yazılı olur. Amma əhali arasında da hansısa bir qeyri-rəsmi alqı-satqılar ola bilər və bu alqı-satqı, yəni hansısa bir müqavilə ilə tənzimlənməyib, şifahi razılıqla həyata keçirilə bilər. Üçüncü növ isə dediyimiz nəzərdə tutulan, bu daha mənim nəzərimə görə maraqlı olan bir növdür ki, burada alıcıda, satıcıda heç bir şey müzakirə etmədən, heç bir hansı şifahi danışıq aparmadan alqı və satqısını həyata keçirə bilirlər. Düşünərsiniz ki, bu necə ola bilər? Yəni, əgər bir tərəf satır, o bir tərəf alırsa və bunlar öz aralarında razılıq əldə etmədən bunu edirlər, yəni şifahi olaraq, yazılı olaraq eləmirlər, amma yəni əməlləri, etdikləri hansısa bir əməliyyat artıq satış əməliyyatı sayılır. Buna çox bariz nümunəni biz pərakəndə satış, əsasən də supermarket şəbəkələrində müşahidə edə bilirik. Deyək ki, siz mağazaya daxil olursunuz, telefonla hətta danışa-danışa mağazaya daxil olursunuz, heç kimə salam vermirsiniz, keçirsiniz yuxarı başa, lazım olan deyək ki, əmtəri seçirsiniz, əsasən hər gün hamımızın aldığımız çörəyi deyək alırsınız, gəlirsiniz kassaya yaxınlaşırsınız, çörəyi təqdim edirsiniz kassaya, elə telefon əlinizdə danışa-danışa, deyək ki, kassir həmin çörəyi
artıq o barkod reader'la kassadan keçirir. Ödənişinizi də deyək ki, kartla ödəyirsiniz, çıxıb gedirsiniz. Nə o çörəyi almaq istəyəndə kimdən icazə alırsınız, nə deyirsiniz ki, mən gəlin sizlə müqavilə imzalayım ki, bu çörəyi mən sizdən alıram, siz də mənə o çörəyi satırsınız. Yəni bunların heç biri baş vermir. Bax məhz bu halların çərçivəsində biz nəzərdə tutulmuş müqaviləni görə bilərik. Deməli, birinci mərhələ dediyimiz kimi müqaviləni müəyyən etməkdir. Identifying the contract. Yəni, tərəflərin hüquqları və öhdəlikləri müəyyən olur. İkinci addım nədir? Deməli, biz həmin müqavilədə olan identifying separate performance obligations müəyyən etməli. Yəni, müqavilədə nəzərdə tutulan ayrı-ayrı, yəni bir-birindən fərqlənən fərqli icra öhdəliklərini müəyyən etməliyik. Bəzi hallarda bir alqı-satqı müqaviləsində cəmi bir icra öhdəliyi olur. Məsələn, siz deyək ki, ev satırsınız və yaxud da avtomobilizi satırsınız. Yəni, tərəflər bəllidir, alan da, satan da bəllidir. Satılan məhsul da nədir? Avtomobildir ya evdir? Deməli, nə icra öhdəliyi var? Avtomobilin və yaxud da evin sahibi öz sahibliyi hüququnu ötürür digər tərəfə, yəni satıcı olaraq alıcıya ötürür, nə müqabilində? Ödənişin müqabilində. Beləliklə, burada bir icra öhdəliyi var. Amma ola bilər ki, elə hallar olsun ki, bir müqavilədə, mürəkkəb müqavilələrdə bir icra öhdəliyi deyil, bir neçə icra öhdəliyi vardır. Və əsasən bu standartda bu növ, yəni mürəkkəb hallar haqqında misallar verilir. Məsələn, nəzərdə tutaq ki, siz bir proqram təminatı təchizatçısınız. Yəni, bir proqram təminatı satırsınız və mövzu maliyyə müasibatlığa aiddir deyə burada bəlkə çox uyğun olacaq elə müasibatlıq proqramı. Çox geniş yayılmış Azərbaycanda tanınan 1S proqramının deyək ki, rəsmi distributorusunuz, bunu satırsınız. Deməli, bu proqram özü nədən ibarətdir? Lisenziyadan, düzdürmü? İstifadə lisenziyasından ibarətdir. Lisenziyanın qiymətini X qiymətlə müəyyən edirsiniz və müştəriyə deyirsiniz ki, mən sizə bu lisenziyanı satıram, tamam mı? Alıcı o lisenziyanı digər o lisenziyayla bağlı olan əlavə xidmətləri belə almadan özü istifadə edə bilər. Necə edəcək? Deyək ki, onun quraşdırılmasını özü edəcək. Hansısa bir yeniləmələr olacaqsa, o yeniləmələrə ehtiyacı olmadan da belə o proqram təminatını istifadə edə biləcək. Texniki dəstəyi, məsələn, həmin o təchizatçıdan almaya bilər. Düzdürmü? Belə olanda bir icra öhdəliyi olur. Amma əgər o proqram təminatını satan tərəf proqram təminatının lisenziyasını verməklə yanaşı əlavə xidmətlər də təqdim edəcəksə, məsələn, quraşdırma xidmətini də özü edəcək, lisenziyanın ola bilər müəyyən bir müddətdən sonra yenilənməsi baş versin, yəni yeni hansı funksiyalar əlavə olunsun proqram təminatına, ona neçəsə illik, deyək, 3 illik texniki xidmət dəstəyi göstərəcək. Burada artıq yəni bir icra öhdəliyi deyil, bir neçə icra öhdəliyi ortaya çıxır. Beləliklə, İkinci addım, yəni gəlirin tanınması prinsipində olan ikinci addım ayrı-ayrı, yəni bir-birindən fərqli olan və bir-birindən asılı ola bilən icra öhdəliklərini müəyyən etməkdir. Yəni müəyyən etməliyik ki, bu müqavilədə, hansısa bir müqavilədə, alqı-satqı müqaviləsində icra öhdəlikləri bir-biri ilə bağlıdırmı, yoxsa ayrıdırmı? Bunları biz müəyyənləşdirməliyik. Üçüncü addım, üçüncü mərhələ deyək, determining transaction price, determining of the transaction price. Yəni, transaction price dediyimiz nədir? Əməliyyat qiymətinin müəyyən edilməsi. Sadə sözlə desək, satış qiymətini təyin eləmək. Yəni, birinci addım nə idi? Bir daha təkrarlayaq. Ümumiyyətlə, müqaviləni müəyyən etmək, müqavilənin şərtlərini müəyyən etmək, yəni tərəflərin hüquq və öhdəliklərini müəyyən etmək. İkinci addım, müqavilədə olan icra öhdəliklərinin fərqli və yaxud da ki, bir icra öhdəliyinin olduğunu müəyyən etmək. Üçüncüsü, müqavilənin qiymətini müəyyən etmək. Adətən müqavilənin qiymətini müəyyən etməkdə heç bir problem yaranmır. Xüsusən də əgər qiymət sabitdirsə, dəyişmirsə. Mürəkkəblik harda yaranır? Mürəkkəblik artıq yəni bir qiymət deyil, dəyişən qiymət olarsa. Yəni şərtlər elə qoyula bilər ki, məsələn, satıcı alıcıya şərt qoyur ki, sən məndən il ərzində sayca, misal üçün deyirəm, 1000 ədəddən çox alarsansa, o zaman mən elə bütün il boyu olan qiymətə xüsusi endirim tətbiq eləyəcəm. Belə olduğu təqdirdə satıcı necə müəyyən eləyə bilər ki, görəsən il boyu, yəni ilin sonuna çatana qədər alıcı həqiqətən də böyük bir həcmdə məhsulları alacaq, yoxsa yəni o 1000 ədəddən az alacaq. Bunu müəyyən eləmək çətindir, bunun üçün xüsusi qiymətləndirmələr tətbiq olunacaq. Demək ki, biz transaction price deyəndə müqavilənin qiyməti nəzərdə tuturuq. Üçüncü addım buydu. Dördüncü addım nədir? Dördüncü addım
mürəkkəb müqavilələrdən təbii ki söhbət gedir burada. Əgər bir neçə icra öhdəliyi varsa müqavilə çərçivəsində, həmin o müqavilə qiymətini biz icra öhdəliklərinin, yəni ayrı-ayrı olan icra öhdəliklərinin arasında onları bölüşdürməliyik. Buna deyirlər allocation of the transaction price between performance obligations. Yəni icra öhdəliklərinin arasında biz həmin o əməliyyat qiymətini bölüşdürürük. Bu oldu bizdə 4-cü addım. Məsələn, deyək ki, əvvəlki misala qayıdıram, 1S proqramının lisenziyasının satılması, deyək ki, bu bir icra öhdəliyidir, ikinci icra öhdəliyi, onun quraşdırılması, onu ayrıca deyək ki, xidmət qiyməti olaraq təyin oluna bilir. Üçüncüsü, hər hansı bir update-lərin olması, yəni o proqramda yenilənmələrin olması və onun da həmin o alıcıya təqdim edilməsi və deyək ki, dördüncüsü, neçəsə il müddətinə texniki xidmət, yəni texniki dəstək xidməti göstərilməsi. Bu 4 deyək ki, icra öhdəliyi varsa və qiymət bir qiymət kimi razılaşdırılıbsa, onda bunların arasında necə bölüşdürüləcək o? Biz hər bir ayrıca xidmətin özünün stand-alone price-ını, yəni özünün ayrıca fərdi qiymətlərini çıxartmalıyıq, bazar qiymətlərinə çıxartmalıyıq. Sonra o həmin ayrı-ayrı olan qiymətləri toplamalıyıq, onların cəmi qiymətini çıxartmalıyıq. Bizim də həmin o 4 xidmətə birlikdə verdiyimiz bir qiyməti götürüb, arasındakı fərqi tapıb, onu bir endirim kimi qəbul edə bilərik və o həmin o qiyməti, yəni ki bizdə olan qiyməti bu 4-ün arasında proporsional bölüşdürməklə həmin o transaction price-ı, deməli bu separate performance obligation-dan arasında bölüşdürürük. Tamam? Deməli satış qiyməti müəyyən oldu və o mürəkkəb müqavilələrdə harda ki fərqli-fərqli icra öhdəlikləri var, o icra öhdəliklərinin arasında biz bunu bölüşdürmüş oluruq. Bəs 5-ci şərt nədir? 5-ci şərt həmin artıq o təyin olunmuş satış qiymətini icra öhdəlikləri həyata keçirildikcə tanınmasıdır. Deməli, biz misal üçün deyək ki, 200 minlik bir müqavilə imzalamışıq. 200 minin içində həm proqram təminatının quraşdırılması, daha doğrusu lisenziyası, həm onun quraşdırılması, həm onun yenilənmələrini tətbiq edilməsi, həm onun texniki dəstəyinin göstərilməsi illər ərzində. İndi bu 200 mini biz necə tanıyaq? Yəni 200 minin hamısını birdən mi tanıyaq, yoxsa hissə hissəni tanıyaq? Deməli, lisenziya satılan zaman lisenziyaya aid olan hissəni bu 200 mindən bölüşdürürük. Hər birinin özünün ayrıca satış qiymətlərinə uyğun olaraq proporsional bölüşdürürük. Məsələn, deyək ki, lisenziyanı artıq ötürdük. Nə baş verdi? Biz lisenziya üzərində olan nəzarət hüquqlarını alıcıya ötürdüyümüz an biz o gəliri tanıyacağıq. Və burada həmin o gəlirin tanınmasına 15 nömrəli beynəlxalq maliyyə hesabatı standartı 2 növ, deməli, tanınma növünü tanıyır. Hansıdır? Təqdim edin. Birincisi, recognize the revenue at a point in time. Yəni, gəliri anında tanımaq. Hansısa bir anda biz bunu tanımalıq. Və ikincisi, to recognize revenue over a period of time. Yəni, gəliri biz zaman üzərindən keçərək tanımağımızdır. Yəni, gəliri biz hissə isə zamana bölüb, zaman çərçivəsində tanıyırıq. Neçəsə ay və yaxud da müddət ərzində. Bunu sadə başa düşmək üçün mən öz beynimdə bunu bu cür ayırmışam. Deməli, əgər söhbət hər hansısa bir yəni məhsulun satışından gedirsə, o zaman biz gəliri at a point in time tanıyacağıq. Yəni, məhsul ötürüldü. Bu məhsul ötürüldü, nəzarət səlahiyyətləri satıcıdan alıcıya ötürüldü. Deməli, biz neyirik? Gəliri dərhal tanıya bilərik. Çünki artıq alıcı o həmin məhsul üzərində nəzarətə sahibdir. Amma əgər biz xidmət göstəririksə, adətən xidmət bir dəfəlik olmur, hissəli olur. Məsələn, deyək ki, mən indi sizə müəyyən bir mövzunu izah edirəm və bunu bir müasibat uçotu kursu çərçivəsində və yaxud da maliyyə hesabatı standartları kursu çərçivəsində tədris eləmək istəsəm, burada aylarla tədris olacaq və bu ayların arasında gəlirlər biz necə tanıyacağıq? Mövzu ba mövzu və yaxud da saat ba saat keçdiyimiz həcmə əsasən biz gəlirlərimizi tanıyacağıq. Buna da deyirlər to recognize revenue over a period of time. Deməli, bu həmin gəlirin tanınması necə olacaq? Həmin icra öhdəlikləri bir-bir icra olunduqca biz də gəlirlərimizi tanıyacağıq. Lisenziyanı ötürdük, ona aid olan məbləğ nə idi? Məsələn, deyək ki, 200 mindən 75 mini lisenziya aid idi. Lisenziya ötürülən kimi 75 mini dərhal tanıyacağıq. Daha sonra nə? Quraşdırılması. Məsələn, ola bilər ki, müştəri üçün ümumiyyətlə onun quraşdırılmasına tələsməsin. Ki, mənim onsuz da köhnə proqram təminatım var, hələ onu işlədirəm, yəni mən yeni proqramı elə keçə bilmirəm, 3 ay gözləyin. O deməkdir ki, biz quraşdırmanı eləməyənə qədər gəlirimizi tanıya bilməyəcək. Gərək quraşdırma olsun, ondan sonra gəlirimizi tanıyaq. Üçüncüsü,
Deyək ki, yeniləmələr olacaq. Neçə il ərzində yeniləməni biz dəstəkləyirik? 3 il ərzində hər hansı bir proqram təminatında yeniləmə olacaqsa, onu biz təminatçı olaraq, məsələn, müqavilə deyirsə təminatçı olaraq, amma onun da gəliri var. O yeniləmələr olduqca gəliri bölüşdürəcək. Və texniki dəstək bu daha asandır. Məsələn, 3 il ərzində deyiriksə ki, biz texniki dəstək göstərəcəyik. O deməkdir ki, biz bunu 3 ilə bölüb həmin o texniki dəstəyə düşən məbləği 3 il ərzində proporsional bölüşdürəcəyik. Bu qədər. Düşünürəm ki, IFRS 15 haqqında sizə qısa olsa da doğru məlumat çatdıra bildim. Yeni görüşlərə dək. Sağ olun.